İller geçir, aylar geçir. Qayıdırsan öz yaşadığın məhləyə və görürsən ki, məhlə sənə nəsə balaca gəlir. O gün getdim, baxdım öz doğma məktəbimə. Məktəb mənə balaca gəldi. Futbol oynayırdıq məktəbin qabağında. Orada nəsə balaca gəldi mənə. Amma balaca olanda elə bilirdi, nə böyük məhləmiz var, nə böyük məktəbimiz var. Uşaqlığım yadıma düşəndə hərdən dostlarla oturub söhbət eləyirik. Çıxırdıq evin damın başına, düşürdük padvala. Əlimizdə fanar, əlimizdə şam. Nəsə tikirdik, nəsə düzəldirdik, divarın üstündə nəsə yazırdıq. İndi nəcə yadımdadır. Amma o vaxt qış da qış idi. Yadımdadır, atam mənim üçün xizək düzəltmişdi. Sürürdü mən elə ora, bura, ora, bura. O vaxt o qədər oyun oynamışıq ki, məhlədə çilədi var idi. Nə bilim, banka var idi. Sonra aşıq var idi, aşıq oynuyordu. Sonra o limonadın kırışkaları ilə nə bilim oynuyorduk biz. Bəy nələr eləmirdik. Hanı indi oyunlar? İndi yalnız internet klublardı. O vaxt qızın üstündə məhlə-məhlə dava eləyirdilər. Hanı o vaxtlar? O gün yadıma salıram necə aşağıdan yuxarı qışqırdım, mama! Mənə 20 köpəyə at da, marojna aldım. Biz həmişə çörəyə göndərirdilər. Vallahi evə çatanacan o isti çörəyə yiyirdin, çörəyin yarısı qalırdı. Nə desinlər, heç nə demir. Axşam da otururduq, televizordə kinolar gedirdi. Ştirlisdən, nə bilim, müharibədən. Hamımız da yığışıb, baxırdıq və heç kim dinmirdi. Ona görə ki, o kinoya atamız baxırdı. Və kluba görsən, Hind filmi gələndə hamımız yığışırdıq ora. Kim çəpərdən tullanırdı, kim ağacın başında, yer yox idi. Fillər mənim dostum. Əla kino. Uşaq bağçasına gedirdi. Sonra məktəbi bitirdi. Sonradakı mindim mən qatara və üzümü tutdum Rusiya. Necə olacaq? Kimlə olacaq? Nə təhər olacaq? Heç bilmirdim. Ondan sonra maşallah əskərliyimizi də çəkdik. Çox kitab oxumuşam mən, çox. İndi nə isə mənə lazım olan şeyləri axtarıram kitablarda və onları oxuyuram. Lazımsız şeylərlə istəmirəm başım, beynim dolsun. O Conan Doyle'da Sherlock Holmes deyirdi ki, istəmirəm artıq nəsə oxuyam. Ona görə ki, baş sandıqdır. Nə istəsən orada var. Sonra axtarırsan, istədiyin şeyi tapa bilmirsən. O vaxt biz sevirdik. Bir-birimizə məktub yazırdıq. İndi mesaj yazırlar. O vaxt romantika var idi. Nə bilim valla, necə il keçib. Hərdən yada salırsan, gülümsəyirsən. Noruz bayramında ocaq qalayardıq. Qapı-qapı gəzib papaq qoyardıq. Yaydadır ki, valideynlərimiz bizi göndərərdi pioner düşərgəsinə. Mahnı oxuyurduq gitara ilə məhlədə səhərdən axşama kimi. Hal o günlər, o günlər yalnız xatirələrdə qalacaq. Bir dəfə evdə qədimi Qurani-Kərimdən səhvələri tapdım. Atam onu bükmüşdü və gizlətmişdi. Mən indi başa düşürəm ki,
İnsan dinsiz, neyse inamsız yaşayabilmez. Kimse deyirdi ki, oxumaq, oxumaq, yenə də oxumaq. Bu Vladimir İliç Leninin sözləri yox. Oxumaq, oxumaq, yenə də oxumaq Qur'an-ı Kerimdə yazılır. Böyük kiçiyə hörmət var idi. İndiyənəcən saxlayırıq o hörməti. Tək ki, bizim ürəyimiz ağrımaz. Tək ki, canımız sağ olsun. Tək ki, ürəyin xətrinə biz dəyməyək. Ürək bizim xətrimizə dəysə, yaxşı olmaz. İnsanlar dəyişilir. Bu həyat dəyişilir. Tək biz özümüz dəyişilməyək. Dəyişilməyək. İllər keçir, aylar keçir. Qayıdırsan öz yaşadığın məhləyə və görürsən ki, məhlə sənə nəsə balaca gəlir. O gün getdim, baxdım öz doğma məktəbimə. Məktəb mənə balaca gəldi. Futbol oynuyurduq məktəbin qabağında. Orada nəsə balaca gəldi mənə. Amma balaca olanda belə bilirdi, nə böyük məhləmiz var. Nə böyük məktəbimiz var. Uşaqlığım yadıma düşəndə hərdən dostlarla oturub söhbət eləyirik. Çıxırdıq evin damın başına. Düşürdük padvala. Əlimizdə fanar, əlimizdə şam. Nəsə tikirdik, nəsə düzəldirdik. Divarın üstündə nəsə yazırdıq. İndi nəcən yadımdadır. Amma o vaxt qış da qış idi. Yadımda da atam mənim üçün xizək düzəltmişdi. Sürürdü mən elə ora, bura, ora, bura. O vaxt o qədər oyun oynamışıq ki, məhlədə çilədi var idi. Nə bilim, banka var idi. Sonra aşıq var idi, aşıq oynuyordu. Sonra o limanadın kırışqaları ilə nə bilim oynuyorduk biz. Dəynələr eləmirdik. Hanı indi oyunlar? İndi yalnız internet klublardır. O vaxt qızın üstündə məhlə-məhlə dava eləyərdilər. Hanı o vaxtlar? O gün yadıma salıram necə aşağıdan yuxarı qışqırdım. Mama, mənə 20 köpək at da, marojin alım. Biz həmişə çörəyə göndərirdilər. Vallahi evə çatanacan o isti çörəyi yiyirdin, çörəyin yarısı qalırdı. Nə desinlər, heç nə demir. Axşam da otururduq, televizorda kinolar gedirdi. Ştirlisdən, nə bilim, müharibədən. Hamımız da yığışıb, baxırdıq və heç kim dinmirdi. Ona görə ki, o kinoya atamız baxırdı. Və kluba görsən, Hind filmi gələndə hamımız yığışırdıq ora. Kim çəpərdən tullanırdı, kim ağacın başında. Yer yox idi. Fillər mənim dostum. Əla kino. Uşaq bağçasına gedirdik. Sonra məktəbi bitirdik. Sonra da ki, mindim mən qatara və üzümü tutdum Rusiya. Necə olacaq? Kimlə olacaq? Nə təhər olacaq, heç bilmirdim. Ondan sonra maşallah əskəriyimizi də çəkdik. Çox kitab oxumuşam mən, çox. İndi nəsə mənə lazım olan şeyləri axtarıram kitablarda və onları oxuyuram. Lazımsız şeylərlə istəmirəm başım, beynim dolsun. O Conan Doyle'da Sherlock Holmes deyirdi ki, istəmirəm artıq nəsə oxuyam. Ona görə ki, baş sandıqdır. Nə istəsən orada var. Sonra axtarırsan, istədiyin şeyi tapa bilmirsən. O vaxt biz sevirdik.
birbirimizə məktub yazırdıq. İndi mesaj yazırlar. O vaxt romantika var idi. Nə bilim valla, neçə il keçib. Hərdən yada salırsan, gülümsəyirsən. Nowruz bayramında ocaq qalayardı. Qapı-qapı gəzib papaq qoyardı. Yayda da ki,